Bakının Nərimanov rayonunda hündür mərtəbəli binada yanğın başlayıb. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, hadisə Nərimanov rayonu Əli Əşrəf Əlizadə küçəsi 61 ünvanında baş verib. Məlumat qəbul edilənlən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin və Xüsusi Riskli Xilas Etmə Xidmətinin müvafiq qüvvələri yanğın söndürmə və digər təxirə salınmaz təcili tədbirlərin həyata keçirilməsi üçün yanğın baş verdiyi ünvana cəlb olunub. Binada olan insanlar təxliyə edilib. Hazırda yanğın söndürmə işləri davam etdirilir.